Əziz abituriyentlər, artıq sizin bir neçə illik əziyyətinizin bəhrəsini dərmə vaxtınız gəldi çatdı. Artıq sabah sizin blok imtihanınızın birinci cəhdinin vaxtıdır. Mən əminəm ki, bu videonu izləyən hər kəsdə müəyyən qədər həyəcan var, müəyyən qədər imtihan stresi filan bu tipli məsələlər var. Amma əslində, mən tövsiyə edirəm ki, bu şeylərdən kifayət qədər uzaqlaşsınız. Anlayıram, çətindir, bəlkə də kimsə deyir ki, ay müəllim, siz də abituriyent olanda həyəcan keçirmişsiniz. Təbii ki, mən də həyəcan keçirmişəm. Amma siz bu imtihana sadəcə olaraq gələcək kariyeriniz üçün müəyyən bir keçid mərhələsi kimi baxın. Yəni, bu son deyil və yaxud da ki, bu imtihanda hər hansı bir uğur qazanmamaq sizin nə səhhətinizdən, nə xarakterinizdən, nə də ki, cəmiyyətdəki mövqeyinizdən heç bir şey aparmaz. Təbii, hər biriniz istəyərsiniz ki, uğur qazanasınız, sizinlə əziyyət çəkən valideynləriniz, müəllimləriniz, ələl xüsusda məhz özünüz sevinəsiniz. Təbii ki, biz müəllimlər də istəyirik ki, şagirdlərimiz uğur qazansınlar və bu uğurda payı olan insanlar kimi, biz də ən az onlar kimi sevinək. Əziz abituriyentlər, ilk növbədə mən hər birinizə zehin açıqlığı arzulayıram. Çünki imtihanda birinci vacib element məhz zehin açıqlığıdır. Bunun üçün də sadəcə olaraq yaxşıca dincəlmək, imtihana streslə yox, imtihana rahat şəkildə getmək lazımdır. İkinci məsələ isə sizə əzm arzulayıram. Bu əzm sayəsində siz imtihanın sizə qalib gəlməsini önləyə bilərsiniz. Yəni, videolarımızın birində biz danışmışdıq. Bəzən imtihanın ilk suallarının çətinliyi bizi qorxudur və fikirləşirik ki, ilahi, bu necə olacaq? Mən belə gözləmirdim. Amma əslində isə bu sual, bir neçə sualı bu formada ötürməklə və axırda görəcəksiniz ki, heç də imtihan o qədər çətin deyilmiş. Yəni, bu imtihan sadəcə olaraq sizin bildiklərinizi sizdən soruşur. Və bu 30 sual, yəni Azərbaycandan 30 sual, ədəbiyyatdan 30 sual, tarixdən 30 sual, sizin ümumi biliklərinizin istəsə belə ölçülmə meyarı ola bilməz. Sadəcə olaraq burada ikinci məsələ şansdır. Və mən həm də sizə yaxşı şans arzulayıram. Və arzulayıram ki, sizə imtihana düşən mövzular, düşən məsələlər sırf sizin ən yaxşı bildiyiniz hissələrdən olsun. Mən özüm hər il imtihanlarda iştirak edirəm, lazım oldu, olmadı, müxtəlif imtihanlarda iştirak edirəm. Ona görə artıq imtihan həyəcanı mənim üçün adi bir şeyə çevrilir, biraz təvəzzükarlıqdan uzaq olacaq. Amma bunu gələcək həyatınızda artıq bu formada planlaşdırın, imtihanlarda iştirak edəmək. Və bir də elə bir vəziyyət yaranacaq ki, artıq siz özünüz imtihana getməkdən bezəcəksiniz, yaxşı mənada yəni. Və bu birinci cəhddir. Mən istəyirəm ki, birinci cəhddə maksimum bal yığasınız və ikinci cəhddə heç ehtiyac olmasın. Amma bəzi abituriyentlər birinci cəhddə həm də kəşfiyyat xarakterli yanaşırlar və çox da yaxşı edirlər. Demək ki, bizim daha ikinci bir cəhdimiz var və biz ikinci cəhddə daha yaxşı nəticə qazana bilərik. Odur ki, birinci imtihandakı hər hansı bilmədiyiniz sualı, vaxtınızı çox aparan sualı dərdə çevirməyə ehtiyac yoxdur. Ən azından özündəki boşluqları biləcəksən və ikinci imtihana qədər ya fərdi şəkildə, ya müəlliminlə birlikdə həmin problem üzərində işləyəcəksən. Və mən əminəm ki, ikinci imtihanda birinci imtihana daha yaxşı nəticə əldə eləmək olar. Və bizim təcrübəmizdə də göstərir ki, üzərində işləməyi bacaran abituriyent, yəni birinci imtihandakı problemlərindən nəticə çıxarıb, ikinci imtihana qədər üzərində işləyən abituriyent ən azı 50 plus bal, belə deyək də, birinci imtihana yığdığı balın üzərinə qoya bilir. Çünki mən əminəm, siz müxtəlif sınaqlar işləmişsiniz, müxtəlif testlər, müxtəlif modellər və s. və ilə işləmişsiniz. Ola bilər, imtihanda sizə rastlaşmadığınız model rast gəlsin. Bunun üçün sadəcə məntiqinizi istifadə edin, məntiqinizi. Belə düşünün, mən olsaydım bu sualı qarşımdakına necə verərdim? Yəni, belə düşünün ki, bu sualı yazan müəllif sizin bu suala cavab tapmağınızı istəmir. Hə, siz ona qalib gəlməniz. Necə? Sadəcə səbrlə, soyuq başla, sakit əsəblə və sualın məntiqini anlamaqla. Başqa çıxış yolu yoxdur.
Mən imtihan barədə tövsiyələrimi verdim. Təbii ki, hər biriniz üçün bunlar fərqli ola bilər, fərqli düşünə bilərsiniz. Amma yenə də mən hər birinizə uğurlar arzulayıram. Dediyim kimi, ilk növbədə zehin açıqlığı, daha sonra sakit əsəb, sakit emosiyalar, həmçinin şans, bunları arzulayıram. Və inanıram ki, bu imtihanın nəticəsindən asılı olmayaraq, hər biriniz bu millət üçün, bu xalq üçün, bu vətən üçün dəyərli vətəndaş olaraq qalacaqsınız. Və inanıram ki, sizin imtihan nəticələrinizdən sonra sizin yaxınlarınız, valideynləriniz, müəllimləriniz sizinlə qürur duyacaqlar. Bir daha hər birinizə uğurlar arzu edirəm. İnşallah nəticələrinizi bu videonun altında bizə yazmağı unutmayın. Təşəkkür edirəm, uğurlar arzu edirəm bir daha.